Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə Kupçalı iki otaqlı həyət evi çəkib təqdim edirəm. Evimizin giriş qapısıdır. Bu da ki həyəti. Bax, balaca bir həyəti var. Burada mətbəx, nə əşya görsə hamısı qalacaq. Soyuducudur, paltaryandır. Yəni nə görsə qalacaq. Evimiz kombi sistemi ilə qızdırılır. Burada hamamla ayaq yolusu, qaz, su, işıq daimidir. Yerləşmə yeri Xırdalan şəhərində, Xəzinə Şadlıq Sarayının tam yanında. Yoldan 100 metr məsafədir. Evimizin qonaq otağı, evin interneti var. Quru ərazidir. Nəmdən əsər əlamət yoxdur. Evimizin yataq otağıdır. Hazır kupçalı. Qeydiyyatda heç kim yoxdur. Kim alsa Allah xeyir versin. Qiymət 45 min manatdır.